bilirlər, iş prinsipimizi bilirlər. Məsələn, nəticələrimizi bilirlər. Təzələrdə biraz çox belə deyim, narahatçılıq var. Ümumiyyətlə bu proqram, mən indi bir də bir qısa danışım ki, bu proqramın məqsədi ümumiyyətlə zəkanı inkişaf elətdirməkdir. Bunu mən bir neçə dəfə demişəm, iclasda da, telefonda da, valideynlərlə də danışığımızda. Amma eyni zamanda da uşaqlar belə riyazi hesablamaları barmaqlarla apara bilir, hesablaya bilirlər. Mən bugün gəlmişəm, düzü çox istəyirdim ki, vaxt tapım gəlib, görüm ki, bu nə kurslardır, gələ bilmirdim. Amma keçən həftə ərzində Sərəddin balamla, Sədi balamla o məşğul olanda və onun YouTube-da hərəkətlərini görəndə nəsə çox xoşuma gəldi və belə bir nəticəyə biz gəldik ki, Sərəddində böyük bir irəliləyiş var. Nədə var müəllimə, mən sizə deyim. Sərəddin o qədər diqqətsiz uşaq idi, bircə aydı gəlir, neçə gündə artıq biz müşahidə edirik ki, əgər Sərəddin televizora baxırsa, 100 dəfə çağırıydın ki, Sərəddin, o heç bir vaxt reaksiya vermirdi. Sərəddin nə deyərdi, reaksiya verməz. Amma indi həm televizora baxır, həm də çox tez onu çağıran adama reaksiya verir. Mən artıq onun beyninin açılmasını, beyninin işlənməsini bu bir ay ərzində sizin kurslardan gördüm. Mən gəldim öz valideyimin minnətdarlığını sizə bildirim. Mən inanıram ki, ikinci, üçüncü aylarda daha böyük nəticələr olacaq mənim balamın. Və çox sağ olun. Hazırsınız Mədinədə. Bir də Mədinə videosunu bu 2 dəqiqə baxsınlar ona. Mədinə maşallah. Neçə vaxt deyir? Mədinə başıyla 8-ci dərsdə elədi. Ucu keçin 2 rəqəmlərdə. Elə dəqiq deyək. Mədinə özü də necə? Mədinə bu nəticəni oxuya-oxuya eləmək biraz çətindir. Beyin iki işi görür. Həm oxuyur, həm toxuyur. Mədinə maşallah. İndi onun bir dənə videosu YouTube-da var. Bilmirəm, baxmışsınız, baxmamışsınız. Bir kiçik bir dənəsi bu. Həm sərbəst, yəqin ki, əvvəldən də o sərbəst qovbə, belə biraz açıq, utanmır, çəkinmir, çox superdir. O qədər gözəl, oxuya-oxuya, özü də elə bil ki, hazırlaşdırılıb. Amma inanın ki, biz ona heç yer deməmişik, neçənci damadan olmuşam, mən bacarıqlıyam. Oxuya-oxuya da 8 dərsə bu nəticəni Mədinədə. Yəni, mən şəxsən cazolatda nəticəni məktəbdən görürəm. Yəni, birinci sinifdə, liseydə oxuyur. Məsələn, əvvəl baxırdım ki, yaxşı deyir. Amma indi müəllimələri, məsələn, iclasa gedirəm, təbliğ, əlaçı, cazolatda deyir, o qədər dəyişiklik var ki. Yəni, nə olur, hala baxırsın? Cazolatda bir şəkillərə baxıram, 28 maydakı şöbəmizdə bu boydadır. Olacaq. Biz nə böyüdürüz? İndi deyir ki, bir fərqli olub, yəni fikrini daha sərras, dəqiq çatdırır. Baxın, Radə məmə, bu test 3000 misal. Deməli, burada bir sütunda 50 misal var. Yəni, uşaq bunu 5 dəqiqə eləməlidir. Neçənsi? Bu birinci sinifdir. Canpolat bunu 1 dəqiqə eləyir.
bir sütunu. Yəni, müəlliməsinə yazıb göndərdi, müəlliməsinə bunu evdə yazsın. Qulaq asaq var. Getdi, müəllimə inanmadı. Dedi ki, necə ola bilər ki, bu bunu bir dəqiqə eləyib. Dedim ki, eləyib də. Mənə inanmadı, oturub sinifdə. Bəlkə əvvəl eləmiş. Digər müəlliməni də çağırdı. Yox, bir siz, axı bu sizlə işləyir burada. Bu kompüterdən bunu işləyir. Müəllimə çağırdı, uşaqları da otuzdurub. Deyib, indi yarışma eləyirəm, görəm kim tez eləyəcəm. Canpola deyir ki, mama, mən 5-ci sütundaydım, mənim uşaqlar 1-ci sütundaydım, mənə inanmadım. Ki, yəni bir tanə deyir, yəni dedim ki, Canpola, sən necə ödəyib, mən elə mentalla elədim, yazdım, elədim, yazdım. Keçmədiyiniz yəni, bölümlərdə ola bilər. Bir sütunda 50 sütundaydım. Yox, 2-ci sütundaydım. Burada 1-ci sütundaydım. 2-ci sütundaydım. Almışam, 2-ci sütundaydım. Haram varırsan, necədir, yəni bu uşaqdakı dəyişiklik. İngilis dilində məsələn, böyük dəyişiklik var. Deyirəm, yəni ona sizdəki kimidə də bir dəfə deyirəm, ucaq qaldırır, başa düşür, daha həvəsli, burada daha həvəsli gəlir, yox.